Dostlar, salam, hoş gördük hər birinizi. Bugün qış üçün badımcan ikrası hazırlayırıq. Badımcan ikrasını hazırlamaq üçün bu cür yaşıl, sarılı biberlerimiz var. Bir də 6 kilograma yaxın badımcandır. Əvvəlcə tərəvəzləri yuyub, təmizləyib, qabığını soyuruq. Bütün tərəvəzlərin 2 kilogram soğan götürmüşük, irili xırdalı, badımcanları da bütün qabığını təmizləyib qurtardı. Başlayırıq hazırlamağa. Başqa bizə lazımdır 2 kilogram yarım biberdi, 2 ədəd acı biberdi, bir də 1 kilogram yarım pomidordu. Pomidorların da qabığını soyub təmizləyirik. Badımcanlar bu cür incə şəkildə doğranılır. Nə çox xırda deyil, nə də çox iri deyil. Baxın, iki hissəyə bölərək bu qalınlıqda doğrasaq bəs eləyir. Daha böyük olan badımcanları isə 4 hissəyə ayıraraq, yenə də həmin ölçüdə doğrayaraq qazanın üzərinə əlavə edirik. Keçirik yerdə qalan tərəvəzləri doğramağa. Tam və dəqiq ölçünü yenə də altda qeyd edəcəm. Əgər istəsəniz hazırlamaq, oradan da tam və dəqiq ölçüləri götürə bilərsiniz. Şirin biberdi, acı biber, pomidor, soğan. Bütün bu tərəvəzlərdə, baxın, bu cür xırda şəkildə doğranılaraq badımcanın üzərinə əlavə olunur. İkra üçün bizə lazım olan bütün tərəvəzlər doğranılıb qurtardıqdan sonra 2 xörək qaşığı dolu xörək duzu, üzərindən 4 stəkan duru yağ və 4 stəkan da adi soyuq su əlavə olunaraq qazanın qapağını örtərək ocağın üzərində orta ateşdə bütün tərəvəzlər öz şirəsini verib qaynağa düşənə qədər qaynadırıq. Tərəvəzlər öz şirəsini verib ikra qaynamağa başladıqda bütün tərəvəzləri qarışdırırıq və qazanın qapağını örtərək yenidən qoyuruq qaynamağa. Baxın, artıq tərəvəzlər yumşalıb və bu cür üzərinə çıxana qədər ikranın suyu olmalıdır ən azı. Qazan qapağını örtərək yenidən qaynadırıq və ara sırada dibdən qarışdırırıq ki, dibi tutub yanmasın. Bu vəziyyətdə olduqda isə qazan qapağını açıq qoyuruq ki, təmiz suyu buxarlanıb ikra yağa düşsün. İkra yağa düşdükdən sonra ocağın üzərindən götürülmədən əvvəlcədən yuyub təmizlədiyimiz bankalara qaynar-qaynar yığılaraq kip şəkildə ağzı bağlanılır. İkradan biraz yemək üçün götürdük və 7 ədəd 800 qramlıq banka ilə bir ikramız alındı. Bütün ikraların ağzını yenə də skoçla bağlayaraq ədyalın yaxud da dəsmalın arasında bir gün ərzində saxlayırıq, sonra isə sərin yerdə qışa saxlamaq üçün götürülür.